Şahruddinin Adana Dəmirspordan alacağı pula təcrüblənəcəksiniz. Qarabağın qapçısı Şahruddin Məmmədəliyev Türkiyədən Azərbaycana dönüb. O, hazırda millinin düşərgəsindədir və Belçika ilə keçiriləcək rəsmi oyunun hazırlığına qoşulub. 29 yaşlı kiper gələn həftə yenidən qardaş ölkəyə dönəcək və Adana Dəmirsporla debüt anını gözləyəcək. 2016-cı ildən köhlən atlıların şərəfini qoruyan Dağıstanlı artıq Super Liqa təmsilçisi ilə şəxsi müqavilə imzalayıb. Adana klubu bu keçiddən dolayı Qarabağa 300 min avro təzminat ödəməyi öz üzərinə götürüb. Şahın özü isə 2,5 il onlara məxsus olacaq. Məmmədəliyev ilk 6 ayda 30 min avro əmək haqqı alacaq. Növbəti 2 ildə isə onun aylıq qazancı 40 min avro təşkil edəcək.